Əhmədli metrosuna yaxın Ukrayna idarəsində Kontaktomun binasında 3 otaqlı təzə təmirli mənzilimiz satışa çıxdı. İlk öncə sizə mənzilin qonaq otağını göstərim. Mənzildə təmirdən sonra yaşayış olmayıb, qonaq otağının ölçüsü genişdir, eyvana çıxışı var. Mebellər yığılıb, divan yığılıb, TV stand yığılıb, kondisioner quraşdırılıb. Bütün otaqlarda pərdə lüstr asılıb hazır vəziyyətdədir. Otaqların döşəməsi laminatdır. Mənzilin birinci yataq otağı. Yataq otaqlarında gördüyünüz kimi bütün mebel dəst yığılıb hazır vəziyyətdədir. Bu yataq otağından da eyvana çıxışı var. Mənzilin mətbəxi. Mətbəxin də ölçüsü genişdir. Mətbəx mebeli də tam yığılıb. Mətbəxdə əlavə stol, stul qoyub oturmaq üçün yeri var. Döşəməsi qranit mərmərdir, isti döşəmə ilə təchiz olunub. Sizə ikinci yataq otağını göstərim. Mənzilin ikinci yataq otağı. Bu yataq otağının da ölçüsü genişdir. Burada da tam mebel dəsti yığılıb hazır vəziyyətdədir. Mənzilin dəhlizi, giriş qapısı, sağ tərəfdə güzgülü açarlıq, sol tərəfdə dəhliz mebeli yığılıb. Sanitar qovşaqlar ayrı-ayrıdır. Hamam hissə, bütün aksesuarlar yığılıb və sanitar qovşaq hissə. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzil 17 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır. 107 kvadrat ümumi sahəsi var. Tam mebelli satılır. Sənəd müqavilədir. Qiymət 273 min manat. Kimə maraqlı olsa buyurub zəng edə bilər. Profildə nömrəmiz var. Sağ olun, bizi izləmədə qalın.